saatlıda isə uğurluq edən şəxslər saxlanılıb, onlar sakinlərə məxsus heyvanları uğurlamaqda şübhəli bilinirlər. Saatlı polis əməliyyat axtarış tədbirləri nəticəsində rayonun Əli Soltanlı kənd ərazisində vətəndaş Vahiq Əmzəzadəyə məxsus iki baş xırdaboynuzlu heyvanı uğurlamaqda şübhəli bilinən şəxsləri saxlayıb. Onlar İmişli rayon sakinləri Elşən Quliyev, Sadiq və Kamran Xəlilov qardaşlarıdır. Əməliyyat tədbirləri zamanı məlum olub ki, onlar Saatlının Naharlı və Qaracalar kəndləri ərazisində də oxşar uğurluq əməli törədərək sakinlərə maddi ziyan vurublar. Saatlı rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirlərinin nəticəsində Saatlı rayon ərazisində müxtəlif vaxtlarda xırda buynuzlu heyvanları oğurlamaqda şübhəli bilinən İmişli rayon sakinləri Elşən Quliyev, Sadiq Xəlilov, Kamran Xəlilov olduğu müəyyən edilmişdir. Həmin şəxslər iş üzrə dindirilərkən törətdikləri cinayət əməlini səmimi olaraq etiraf etmişlər. İş üzrə ibtidai istintaq davam etdirilir. Dindirmə zamanı saxlanılan şəxslər törətdikləri əməli etiraf ediblər. Kamran, Sadiq, bir də mən Elşan saatlıya gəlmişdik. Yol kənarında heyvan gördük, saxladım maşını. Kamran götürdü heyvanı, attı maşına, apardı rayonu İmişliyə, orada satdıq, pulu da böldük. Bir dəfə iki dənə heyvan olub, bir dəfə də bir, cəmi üç dəfə olub. Çox peşmanam. Mən qardaşım Sadiq və dostum Elşanlə bir neçə dəfə saatlıya da ulaşan ayrı-ayrı vaxtlarda bir dəfə bir, bir dəfə iki, bir dəfə iki dəfə də bir-bir olmaqla xırda boynuzlu qoyun götürmüşük. Cəmi dörd dənə satmışıq, bunu bölmüşük. Əməlindən peşmanam. Mən həmçinin dostum və qardaşım peşmanov, bir də belə şey olmayacaq. Faktlarla bağlı Saatlı rayon polis şöbəsində cinayət işi açılıb. Dəstə üzvlərinin digər uğurluq hadisələrində iştiraklarının olub-olmadığı araşdırılır. Mirəl Əkbər Hüseynov, Nərvin İbrahimova, Saatlı.